Azərbaycan Prezidenti İlham Əliyevin Rusiyanın paytaxtı Moskvaya səfəri başlayıb. Oxu24.com TASS-a istinadən xəbər verir ki, bunu Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu deyib. Azərbaycan Prezidenti Moskvaya çatıb. Onu Rusiya Xarici İşlər Nazirinin müavini Andrey Rudenko, Rusiya Xarici İşlər Naziri və Respublikanın Moskvadakı səfirliyin nümayəndələri qarşılayıb. Hazırda Prezident İlham Əliyevin korteci Kremlə doğru yola düşüb. O qeyd edib. Qeyd edək ki, bu gün Moskvada Rusiya prezidenti Vladimir Putin, Azərbaycan prezidenti İlham Əliyev və Ermənistan baş naziri Nikol Paşinyan arasında üçtərəfli görüş keçiriləcək. Bu gün Moskvada Rusiya prezidenti Vladimir Putin, Azərbaycan prezidenti İlham Əliyev və Ermənistan baş naziri Nikol Paşinyan arasında baş tutacaq görüş ərəfəsində düşmən ölkədə ciddi qorxu və təşviş yaşanır. Redaktor az xəbər verir ki, bununla bağlı Milliyyət qəzetində geniş məqalə dərc edilib. Məqalədə qeyd edilib ki, Ermənistan Ədliyyə Nazirliyinə göndərildiyi iddia edilən sənədlər aşağıdakı məqamları əhatə edir. Ermənistanı Azərbaycan və Naxçıvanla birləşdirən dəhlizin açılması, bəzi ərazilərin Azərbaycana verilməsi, erməni qoşunların Dağlıq Qarabağdan tamamilə çıxarılması, Ermənistanın sabiq Ədliyyə Naziri Ruben Məlikyan Moskvada Ermənistan üçün yeni bir alçaldıcı razılaşmanın planlaşdırıldığı xəbərlərin doğru olmadığını bildirib. Ermənistan mətbuatında yer alan xəbərdə Tovuzdan Sünikə, Zəngəzur qədər bir çox kəndlərin Azərbaycana qaytarılması deyilir. Ötən il Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xətti ilə 100 min nəfər vətəndaşın məşğulluğu təmin edilib. Oxu24.com trendə istinadla xəbər verir ki, bunu Nazirliyin İctimaiyyətlə Əlaqələr və Kommunikasiyalarla İş Şöbəsinin müdiri Fazil Talıbov deyib. Onun sözlərinə görə il ərzində 90 min ictimai iş yeri yaradılıb. Onlardan 38 mini daimi, 50 mini isə 2 aylıq müvəqqəti xarakter daşıdı. Nazirlik rəsmisi bildirib ki, pandemiya dövründə 600 min nəfər bir dəfəlik maddi yardım alıb. Ötən il bu ödəmə 6 dəfə həyata keçirilib. İmumilikdə bunun üçün 450 milyon manat vəsait xərcləndi. Artıq bir ildən çoxdur ki, bütün dünya o cümlədən Azərbaycan COVID-19 pandemiyası ilə qarşılaşıb, ölkənin pandemiya şəraitindən az itki və minimum ziyanla çıxması istiqamətində bir çox əhəmiyyətli və sosial tədbirlər həyata keçirilib. Müəyyən dönəmlərdə artma və azalmalarla bərabər ümumilikdə Azərbaycan həqiqətən bu problemin öhdəsindən gələ bilmişdir. Bu sözləri Baku WS açıqlamasında millət vəkili Jalə Əliyeva bildirib. Onun sözlərinə görə hazırda dünya pandemiya ilə mübarizədə vaksinlərin tətbiqi mərhələsinə başlayıb. Vaksinlərin tətbiqi böyük bir ölçüdə yaxşılaşmaya doğru aparacaq. Rəqəmlər azaldıqdan və ya virus tamamilə yox olduqdan sonra digər dünya ölkələri kimi Azərbaycanda da pandemiyadan əvvəlki həyat tərzinə qayıdacaq. Lakin artıq azalmalar böyük ölçüdə olduqdan sonra bugünə qədər tətbiq edilən məhdudlaşma və sərtləşmələr aradan götürülməlidir. Zamanla biz bununla artıq rastlaşmışıq. Pandemiyadan əziyyət çəkənlərin sayı azaldığı zaman, yumşalmalara çoxaldığı zaman isə sərtləşməyə getmişdik. Bu isə tamamilə adekvat addım idi. Bundan sonra da bu tədbirlər görüləcək. Əhalinin sərbəst hərəkəti, iş yerlərinin açılması, insanları daha çox düşündürən toy mərasimlərinin və yas məclislərinin keçirilməsi qaydalarına bir daha baxıla bilər və baxılacaqdır. Pandemiyaya baxımından yanaşsaq, məhdud sayda sadəcə ailə üzvləri, yaxın və əziz insanların iştirakı ilə mərasimlərin keçirilməsi iş vaxtlarda daha məqsədə uyğun olar. Daha sonra isə gedişata əsasən yeni qərar veriləcək. Bu, təbii ki, ölkədə epidemioloji vəziyyət və statistikaya bağlı olacaq. Yoluxma sayları yüksək olduğu təqdirdə toy mərasimlərinin keçirilməsinə icazənin verilməsi mümkün olmayacaq. Əgər azalma olarsa, virus tamamilə yox olmağa doğru gedərsə, 400-500 nəfəri saylarla toyların keçirilməsi məqsədə uyğun deyil. Çünki əsasən yoluxmalar yas mərasimləri və çox sayda insanların bircə olduğu yerlərdə baş vermişdi. Düşünürəm ki, pandemiyadan sonra 50-70-100 nəfərlik məclislərin qurulması daha məqsədə uyğun olacaq. Verilən qərardan asılı olaraq bu sayı daha çox və ya nisbətən çox da ola bilər.